Bayram süfrəsi üçün ekoloji təmiz, təbii və keyfiyyətli kənd təsərrüfatı məhsullarını hardan alaq deyə düşünürsünüzsə, paytaxtda bugündən etibarən fəaliyyətə başlayan yarmarkalara üz tuta bilərsiniz. 14 yerdə təşkil olunan yarmarkalarda satışa 42 rayondan 52 çeşiddə məhsul çıxarılıb. Regionların sosial-iqtisadi inkişafı ilə bağlı növbəti dövlət proqramında nəzərdə tutulan tədbirlər üzərində ciddi iş gedir. Burada hər maddəsi üzərində, hər tədbir üzərində ciddi iş aparılır, hesablamalar aparılır. İrəli sürülən təkliflərin mahiyyəti tam dolğun öyrənilir. Ona görə də bu vaxt tələbi, bunun üzərində iş gedir hər gün. Prezidentin köməkçisi həmçinin xaricdən idxal olunan məhsulların azaldılması məsələsinə toxundu. Xətt elə götürülüb ki, xaricdən alınan məhsulların çəkisi azalsın. Ona görə də ölkəmizdə aqroparkların, iri kənd təsərrüfatı müəssisələrinin yaradılması bu məqsədə xidmət edir. Xaricdən gələn məhsulların ümumi çəkisi yerli istehsal hesabına azaldılmalıdır. Yerli istehsal isə ildən ilə artır. Bunda kənd təsərrüfatının da payı var. Toplanan məhsulun bir hissəsi paytaxtda təşkil olunan satış yarmarkalarına çıxarılır. Şəhər sakinləri hər həftənin şənbə və bazar günləri onlar üçün yaradılan bu xidmətdən istifadə edə biləcəklər. Novruz bayramı ilə əlaqədar kənd təsərrüfatı məhsullarının satışı yarmarkalarının təşkili isə Prezident İlham Əliyevin birbaşa tapşırığı əsasında reallaşır. Yarmarkaların təşkil olmasının məqsədi odur ki, kənd təsərrüfatı məhsulları istehsalına məşğul olan fermerlərimiz, sahibkarlar öz məhsullarını bu yarmarkalarda gətirib sata bilsinlər. Məqsəd odur ki, şəhər əhalisi, sakinləri ucuz qiymətə, indi qiymətlər də siz də baxın, fərqində olun. Məsələn, elə qiymətlər var ki, iki dəfə aşağıdır. İki dəfədən çox aşağıdır. Elə qiymətlər var ki, deyək ki, topdan satışdan ardasa bir 20% aşağıdır. Bazar qiymətlərindən isə 30-40% aşağıdır. Sakinlər yaşadıqları ərazidə yarmarkaların təşkilindən razılıq edirlər. Bayram yarmarkası bu gün açılıb, bu gün də gəlmiş, görək nə var, nə yox. Hələlik qozdan, fındıqdan ucuzdur, biraz aldı. Belə yarmarkaların təşkilini şəhər sakini kimi necə dəyərləndirirsiniz? Çünki biz adətən marketlərə üst tuturuq bazarlıq eləmək üçün, yəni bazara getmək imkanımız yoxdur. Bazar artıq özü gəlib şəhərə. Bazar biraz uzaqdır, gedib gəlmək mümkün deyil. Buradan marşruq da yoxdur o tərəflərə. Belə bura açılmağı bizə sərfəlidir. Sevindik. Əvvəllər var idi burada, sonra ləğv olundu. Amma eşitdim, dünən çox sevindim. Həm yaxındır, həm də baxmada başqa bazarlara nisbətən bura çox ucuz olur. Yaxşıdır. Belə yarmarkaların təşkili bayram əhval-ruhiyyəsinə müsbət təsir göstərməklə yanaşı, kənd təsərrüfatı məhsulları istehsalçıları üçün də fürsətdir. Öz məhsullarımızdır, fermamız var, gətirmişik yarmarkaya satmağa. Ağartı məhsulları şordur, pendirdir, süzmədir, qatıqdır, yağdır. Qiymətlər necədir? Münasib qiymətlərdir. 4 manatdan başlayıb 5 manata kimi, şor 3 manatdır, tıvaraq 3.50-dir, pendir 3.50-yə var, 4-ə var, 5-ə var, hər qiymətə var, yəni cəmaatın cibinə uyğun. Biz Novruz bayramına görə Bakıda açılan yarmarkalara qoşulmuşuq. Bu günləri zirə məhsulu gətirmişik, göbələ, yerli məhsuldur. Bir də balakən qozu ilə qoşulmuşuq. Balakən qozu, balakən ləfəsi, təmiz, ekoloji təmiz bir ləpə ilə. Qiymətlər də yaxşıdır, yəni göbələk 4 manatdır, 3.50 4 manat, ləpə 14 manat, təmiz ləpə 15 manat. Sonra xurmadır, balakən xurması, quru xurma 4 manat, 3.50. Sonra qoz 4.50, 5 manat, qabaqlı qoz. Kənddən şəhərə yarmarkası paytaxtın müxtəlif istiqamətlərini əhatə edir. Həmkarım Vüsal Qaraca Hüseyin Cavid prospektindəki yarmarkadan xəbər verir. Bəli, daha bir Novruz bayramı ilə əlaqədar yarmarka məhz Hüseyin Cavid parkında təşkil olunub. Onu da deyək ki, səhər saatlarından etibarən yarmarkada izdihamın şahidi oluruq. Təbii ki, bu da əsassız deyil. Məhz yarmarkada qiymətlər çox ucuzdur. Eyni zamanda kəndlinin istehsal etdiyi məhsul birbaşa birinci əldən alıcıya təqdim olunur və təbii ki, Qida Təhlükəsizliyi Agentliyinin yoxlamalarından keçdikdən sonra. Onu deyək ki, bu cür yarmarkalar demək olar ki, paytaxtın əksər hissələrində təşkil olunub. Həmin yarmarkalardan biri də məhz Nizami rayonu Qaraqarayev prospektindədir. Oradakı yarmarkadan isə həmkarım Orxan Qasımlı xəbər verəcək.
Nizami rayonu Qaraqaraya prospektindəki yarmarkada da ilkin olmasına baxmayaraq alıcı sıxlığı müşahidə olunur. Yarmarka həftə sonları fəaliyyət göstərəcək. Ayın 16-dan etibarən isə bayram günlərdə daxil olmaqla bir həftə ərzində vətəndaşların ixtiyarında olacaq. Bildiyiniz kimi Novruz bayramı ərəfəsidir və ərzaq məhsullarına, kənd təsərrüfatı məhsullarına tələbat bu ərəfədə daha çoxalır və məqsədimiz odur ki, qiymətlər ucuzlaşsın. Fermerlər və əsas odur ki, digər məsələ fermerlər öz məhsullarını bazara çıxarda bilsinlər. Qida Təhlükəsizliyi Agentliyi yoxlamalarını yarmarkaların keçirildiyi müddətdə davam etdirəcək. Gücləndirilmiş iş rejimində işləyirik. Dünəndən artıq bütün məhsullar daxil olduqca onlar hamısı yoxlanıldı və indi də yoxlanma da davam edir. Hansı ki, indi çatdırılası məhsullar ki var, onlardakı bizim laboratoriya maşınlarımız var və bu maşınlar vasitəsilə də yoxlanılır. Dərhal da onlara, satıcılara məlumat verilir. Yarmarkada iştirak edən fermerlər xüsusi geyim, piştaxtalar və tərəzilərlə təmin ediliblər. Vətəndaşlar bütün növ yerli kənd təsərrüfatı məhsullarının satışının təşkil edildiyi yarmarkada meyvə tərəvəz, müxtəlif çərəzlər, qablaşdırılmış məhsullar, bal və digər ərzaqlar ala bilirlər. Bir sözlə, belə yarmarkaların fəaliyyəti həm istehsalçını, həm də istehlakçını razı salır. Bugünkü yarmarkanın təşkil olunması məni sevindirdi. Əsas ona görə ki, mən bir yerə daxil olurum və hər şey görürəm, almaq istədiyim hər şey var. Qiymətlər də bazar qiymətlərindən ucuzdur. Bir də əsas rayondan gətirilib təmiz ekoloji məhsul, mən ona üstünlük verirəm. Dövlətimiz sağ olsun ki, bizə belə bir şərait yaradıb. Allah var eləsin. Yəni alıcılıq qüvvəsi də çox gözəl, ucuz, hər bir şey bazarlardan çox ucuz. Çox keyfiyyətli mallardır. Gəldim, baxdım, qiymətlər çox münasibdir, çox razı qaldım. Yəni bayram qabağı çox gözəl təşəbbüsdür. Təşəkkür edirik hər bir vətəndaşın adından ki, belə gözəl yarmarkalar açılıbdır və ucuz qiymətə əhaliyə xidmət edir. 14 yerdə təşkil olunan yarmarkalarda satışa 42 rayondan 52 çeşiddə məhsul çıxarılıb. Günel Feyzullayeva, Vüsal Qaraca, Orxan Qasımlı, Urfan Əliyev, Nuran Ələkbərli, Emin Qaraşlı xəbərlər. Ölkə üzrə 237 çox mənzilli binanın lift təsərrüfatının maddi texniki bazası möhkəmləndiriləcək. Bu işlər Prezident İlham Əliyevin 5 fevral tarixli sərəncamına əsasən həyata keçiriləcək. Lift sisteminin yenidən qurulması prosesi Azərbaycanın 12 şəhər və rayonunu əhatə edir. Artıq vəsait ayrılıb. Tapşırıq da var ki, ən yaxşı, belə deyəm, bu səviyyədə olan şirkətlər də əməkdaşlığa çıxaq. Almaniyanın Virtu şirkəti dünyada bu sahədə liderlərdən biridir. Onlarla danışıqlar gedir. Hesab edirəm ki, yəqin ki, bir ay ərzində artıq ilkin nəticələr ictimaiyyətə təqdim olunacaqdır.